nədir gətirdiklərin? Hə? Nədir bunlar? Kim verdi bunu sənə? Hə? Bilmirsən, bəs nədir gətirdiklərin? Otur görüm, xoş gəlmisən. Aa, mənə hədiyə gətiriblər. Çox sağ ol. Valideynlər gətirib, amma lazım deyildi. Mən hədiyə verirəm, amma yenə də Murad, çox sağ ol. Çox sağ ol, var ol. Kefin necədir? Yaxşı. Neçə yaşın var sənin? 5. Nə şirin futbolçusun? Böyüyəndə futbolçu olacaqsan? Hə. Hə? Müəllimin kimdir? Ruslan müəllim. Ruslan hansı? Hə? Hə? O. O. Hə? Ruslan qardaşlarım da xoş gəlmişsən. Ruslan Əmircanov. O qəşək futbolçu idi. Onu kim olacaqsan, yoxsa ondan yaxşı futbolçu olacaqsan? Ondan yaxşı. Ay, sağ ol, ondan yaxşı. Qardaşımızı Meyxana deyə bilir o. Meyxana deməyə sevirsən sən? Həm futbolçudan Meyxana deyə bilir. Meyxana deməyə sevirsən? Emuradla özüm məşğulum. Qulaq az. 1-3-5. Futbolçular sevilir, ha. Ayaq üstə qalq görüm. Messini hansı hərəkəti ilə sevilir? Belə. Ronaldo? Belə. Ayaq üstə qalq, ayaq üstə göstər görüm. Belə. Aha, sonra kimlərdən var? Sonra adlarını da görüm, kimləri tanıyırsan başqa futbolçulardan? Mbappé. Aha, o necə eləyir? Belə. Belə, o birisinin adı nədir? Biri də qaldı. Neymar. Aha. Belə. Belə. Bəs böyüyəndə Murad necə, hansı hərəkəti ilə seviləcək? Sən nə eləyəcəksən? Sən necə eləyəcəksən? Mən? Aha. Belə. Sən də elə. Qulaq az. Yaxşı oxuyursan? Necənin sinifə gedirsən? Mən? Aha. Məktəbə? Sıfıra. Sıfıra hələ? Hələ hazırlığa gedirsən, məktəbə qədər. Ay Murad, yaxşı oxuyacaqsan? Söz ver, birinci dərs, sonra futbol. Yaxşı, Zahar əmini efirdən izləyirdin həmişə, baxırdın Zahar əmiyə. Uşaqları çağırırdı, uşaqlara hədiyə verirdi. Sən nə edəcəksən bu futbolla bugün? Hə? Mesela biz deyanaq, görə necə vurur? Vura bilərsən. Gəl görək. Amma yavaş vur, ha. Qapı buradadır. Aha. Hədiyan daha bir şey. Birinci sıra hakim olsun da. Gəl biz də, Seymur gəl. Seymur gəl sən. Bu da, bax, burada qapıdır. Biz nə yiyik, sən də ora dur. Nə deyirlər ona? Siz direk. Direk. Mən direklərim. Direk. Biraz da kənara dur da. Keçirməli sən. Elə vur ki, bu direyə deyilsin. Mən də suyuyum. Aha, buyur. Vur görəm. Balaca. 1-2-3. Gol! Direyə deyildi. Direyə deyildi. Birini də, birini də, birini də. Yaxşı vur. Saxla, direyə deyildi. Hə. Qol! Yox, yox, direk özü saxladı, qol idi. Yox, yox, qol oldu. Direk özü tərpəndi. Vurdu. Qulaq az, Murad, bugün Ruslan qardaş, gəl görüm. Qapıdan indi müəllimlə bir yerdə məşq eləyəcəksən. Xoş gəlmişsiniz. Ruslan, sənin... Yetir məndə. Bəli. Onları da gətirək, görək, nə eləyəcəyik? Tut Murad topu. Tut qopu, tut. Aha. Deməli, birinci növbədə hamını salamlayıram. Aleykümə salam. Çox sağ olun dəvətiniz üçün. Bizim bu Murad balamız çox istedadlı uşaqdır. Mən ən birinci bu futbol məktəbini canısın ki, açmışam. Bu uşaq futbol məktəbi açmışam, akademiya kimi deyək. Orada uşaqlardan fərdi hazırlayıram uşaqları. Yəni, komanda kimi deyək. Biz bunu seçdik bu uşağı. Biz, yəni, bu ən birinci gələn tələbəmdir bu, Murad. Və biz də ona görə seçdik. Niyə inəyəcəklər? Yoxda, qarda, boranda, yəni, birinci gələn uşaq budur. Özü də çox istedadlı uşaqdır. Baxmayaraq ki, artıq haradasa bir 8 aydır mənim yanıma gəlir məşqlərə. Artıq Neftçi Peşəkar futbol komandasından 3 illik müqavilə bağlayıb. Neftçi futbol komandasının... Müqaviləm var, ay, Murad. Yəni, 6-7 yaşlı ibarət, yəni, özünün 5 yaşlı olmağına baxmayaraq. Neftçi komandasından peşəkar müqavilə bağlayın, Neftçinin oyuncusudur. Nə inəcək indi, Murad? Bizdə, deməli, məşqlərdə mən bu halqanı belə atıram oradan. Aha, oradan topu keçirir. Halqa gedə-gedə, o elə bil topu həmin halqanın o dairəsinin zamanını tutmalıdır. Aha. Həmin topu elə vurmalıdır ki... Oradan keçməlidir. Fırrana, fırrana, fırrana. Baxaq.
İndi məşqdə onlar ola bilər ki, birdən görürsünüz bir dəfəyə vurur. İndi ola bilər bütün milyonlar baxır bizə, ola bilər həyəcanlı olsun, amma Murad sənə inanıram ha. Murad elə elə. Bax, 100% vuracaqsan, əminəm. Keçək. Başlayaq görək nə edəcək. Müəllimi ilə bir yerdə. Kömək eləyim mən sənə. Aha. Yaxşı Murad. Biraz qabağa. Gətir biraz qabağa. Ay sağ. Görək də Murad. Fərhadın adını batırma. Okey, 1-0 getdi. Uduzdun. Tələsmə. Tələsmə də. Qoy topu qoy. Yavaş. Ay sağ. Bunun fırlanmağına bax. Gör necə gedir, yavaş gedir, bərk gedir. Hamısı nəzərə al. Tamam? Getdik. Sən pis attın müəllimə. Müəllim, sən yaxşı eləmədin. Müəllimə pis attı. Üçüncüdə. Bravo. Birinci, birini də yoxlayaq. Yaxşı. Nə atırsan? Onu atıram bulurum. Aha. Buyur. Balaca. İndi Zahar əmisi tutsun. Tut balaca. Daha yavaş. Gedək. Ay o, vura vuraydın. Bu dəfə alınmadı. Bir dənə vurdu. Vur görək. Hədiyəsini verək o yaldan məktəb ləvazimatlarından. Gözəl bir çanta verirəm sənə. Böyüyəndə yaxşı futbolçu olacaqsan və bütün atdıqların qollar qapıdan keçəcək.